İndi isə bu düsturların çalışmaların həllində tətbiqinə aid nümunələr göstərək. Birinci düsturumuz belə idi ki, iki ifadə fərqini onların cəminə hasılı bu ifadələrin kvadratları fərqinə bərabərdir. Yəni düstur başda yazılmışdır və ona uyğun nümunələr sütunda yerləşdirilmişdir. X minus Y, vur X plus Y düstura uyğun olaraq birincinin kvadratı çıxılsın, ikincinin kvadratı. X minus 3, X plus 3 bərabərdir. Birincinin kvadratı çıxılsın, ikincinin kvadratı. X'in kvadratı, X kvadratı, 3'ün kvadratı 9. Deməli, X minus 3 vur X plus 3 bərabərdir. X kvadrat minus 9. Üçüncü misal, X minus 2Y vurulsun X plus 2Y bərabərdir. Yenə də birincinin kvadratı minus ikincinin kvadratı. Yəni, birinci hədd X, ikinci hədd 2Y olduğu üçün yazırıq. X'in kvadratı çıxılsın 2Y'in kvadratı. Bunu yazdıqdan sonra kvadratları hesablayırıq. X kvadratı olduğu kimi qalır. 2Y'in kvadratı 4Y kvadrata bərabərdir. Bu tipli çalışmaların həllində şagirdlər çox vaxt səhvə yol verirlər. Səhv də nədən ibarət olur? Deməli, ikinci həddin kvadratını yazdıqda çox vaxt mötərizə işarəsini yazmağı şagirdlər yaddan çıxardırlar və nəticədə X kvadrat minus 2Y kvadrat ifadəsi alınır. Bu da demək, səhv bir cavab almış olurlar. Ona görə, əgər demək, ifadədə bir neçə vuruq iştirak edirsə, vuruqlar mötərizədə yazılmalıdır və qüvvətdə 2 yazılmalıdır. Digər misalda, deməli, əmsallar adi kəsir, onluq kəsirdə ifadə oluna bilər. 0,5a minus 3/1b, 0,5a plus 3/1b. 2 ifadə fərqi, 2 ifadə cəmi. Bərabərdir, yenə də deyirik, birinci ilə birinci ifadənin kvadratı minus ikinci ifadənin kvadratı. Düsturu daha rahat tətbiq etmək üçün ilk növbədə baxmaq lazımdır ifadəyə bütövlükdə. Görək, verilmiş düstura uyğunluq var mı, yox mu? Əgər ifadədə düstura uyğunluq olmadıqda düsturu tətbiq edəmək olmaz. Əgər ədədlər eyni deyilsə, bu düsturu tətbiq etmək olmaz. Bəzən bu tipli çalışmalarda da şagirdlər səhvə yol verirlər. 0,5a, 0,5a. 3/1b, 3/1b. Yalnız işarələrinə görə fərqlənməlidir. O halda bu düsturu tətbiq edə bilərik. Yoxlayırıq düstura uyğunluq olduğu halda mötərizədə. Əsasən, deməli, ifadə fərqinə uyğun şəkildə düsturu yazmaq lazımdır. Yəni, bu ifadədən, ikinci ifadəyə baxmadan düstur aça bilərik. Birinci kvadratı minus ikincinin kvadratı. Yəni, 0,5a'nın kvadratı gördüyümüz kimi mötərizədə yazmışıq. Minus 3/1b'nin kvadratı. Bundan sonra kvadrata yüksəltməni yerinə yetiririk. 0,25a kvadrat minus 9/1b kvadrat. Digər çalışmada gördüyünüz kimi qarşısında ulduz işarəsi qoyulmuşdur. Bu ulduz işarəsi nəyi bildirir? Bu da bu tipli çalışmalarda da şagirdlər çox vaxt səhvə yol verirlər. Ona görə diqqətli olmaları üçün ulduz işarəsi qoyulmuşdur. Səhvə nə vaxt yol verirlər şagirdlər? Burada yerlər dəyişdirilib yazılmış. Yəni 3x plus y, burada isə y minus 3x. Yenə də düsturda a minus b, a plus b düstura uyğunluq burada yoxdur. Ancaq dəyişiklik edə bilərik biz. Biz baxırıq, 3x plus y-i y plus 3x ilə əvəz edə bilərik, yoxsa y minus 3x-i 3x minus y ilə. Biz bilirik ki, toplamanın yer dəyişmə qanununa görə toplananların yerini dəyişdikdə cəm dəyişmir. Yəni, 3x plus y-i biz y plus 3x ilə əvəz edib yaza bilərik. Belə əvəzləmə apardıqdan sonra y plus 3x, y minus 3x ifadəsini alırıq və düstura tam uyğun şəkildə bir ifadə alınır və düsturu tətbiq edirik. Birincinin kvadratı, yəni y-in kvadratı, minus ikincinin kvadratı, yəni 3x-in kvadratı. Yenə təkrar edirəm, mötərizədə yazmağı yaddan çıxartmaq olmaz. Y kvadrat minus 9x kvadrat belə bir ifadə alınır. Düsturun bəzi çalışmalarda ikinci tərəfdən birinci tərəfə qayıtmaq tələb olunur. Yəni, a kvadrat minus b kvadratdan a minus b, a plus b hissəsinə qayıtmaq. Əgər ifadələr bir-birinə bərabərdirsə, a minus b vurulsun a plus b, a kvadrat minus b kvadrata bərabərdirsə, onda a kvadrat minus b kvadratı da lazım olduğu halda biz a minus b vurulsun a plus b şəklində yaza bilərik. Onun üçün də x kvadrat minus 5-in kvadratını a kvadrat minus b kvadratın
ikinci tərəf qayıtmaqla iki ifadə fərqi və cəmin hasili şəklində yaza bilərik. Yəni, x minus 5 və x plus 5 şəklində yaza bilərik. Bu, vurğuları ayırma düsturu adlanır. Yəni, hər iki variantda şagirdlər düsturu tətbiq etməyi bilməlidirlər. 4y kvadrat minus 25. Burada isə hər bir ifadədə bir həddinin kvadrat şəklində göstərmək lazımdır düsturu tətbiq etmək üçün. Bilirik ki, 4-ü 2-nin kvadrat şəklində yazmaq olar, y-i də belə mötərizdə 2y kvadrat şəklində, yəni bu ifadəni bir həddinin kvadrat şəklində belə göstərə bilərik. 2y-in kvadratı. Mötərizə açıldıqda bilirik ki, 4y kvadrat alınır. 25-i isə 5-in kvadrat şəklində yazırıq. Bundan sonra demək, a kvadrat minus b kvadrat düsturuna uyğunluq alınır. A-nı əvəz eləyən burada 2y, B-ni əvəz eləyən 5-dir. Ona görə A kvadrat minus B kvadratda bilirdik açılış düzdür. A minus B, A plus B. Yəni 2y minus 5 və ikinci tərəfdə 2y plus 5 yazmalıyıq. Bu olur, demək, ifadənin vurğulara ayrılması. Yəni bu düsturu hər iki variantda biz tətbiq edə bilərik. İki ifadə cəminin kvadratının açılışına dair nümunələr göstərək. Qeyd etdik ki, iki ifadə cəminin kvadratı bərabərdir. Birincinin kvadratı plus birinci ilə ikincinin hasilinin iki misli plus ikincinin kvadratı. Burada isə belə bir ifadə göstərilmişdir. X plus 3-ün kvadratı. Yəni birinci həd x, ikinci həd isə 3-dür. Düsturu tətbiq etməklə alırıq. Birincinin kvadratı, yəni x-in kvadratı plus birinci ilə ikincinin hasilinin iki misli. Yəni, 2 vurulsun 1-ci ədəd 2, vurulsun 2-ci ədəd 3. Üçüncü yerdə isə 2-cinin həddin kvadratı, plus 3-ün kvadratı. Düsturu bu şəkildə yazdıqdan sonra kvadrata yüksəltmə əməlini və vurma əməlini yerinə yetiririk. X kvadrat plus 2x 3-ə vurduqda 6x, 3-ün kvadratı 9. Belə bir ifadə alınırıq. Yəni, x plus 3-ün kvadratı bərabərdir. X kvadrat plus 6x plus 9. Digər nümunədə 2x plus 3y-in kvadratı və bu ifadədə demək, hər bir həddidə 2 vuruq iştirak edir və burada da şagirdlər diqqətli olmalıdırlar ki, yenə mötərizə yazılmadıqda səhv cavabı almış olurlar. Ona görə mötərizdə hər bir həddi mötərizədə yazılmalıdır kvadrata yüksəldikdə. Yenə birincinin kvadratı, yəni 2x-in kvadratı. Əgər bu mötərizədə yazılmadıqda şagirdlər çox vaxt kvadrata yüksəltdikdə 2-ni kvadrata yüksəltmirlər. Bu da səhv cavabının alınmasına səbəb olur. Plus, ikinci, 2 vurulsun, birinci və ikincinin hasili. Yəni, 2 vurulsun, 2x, vurulsun 3y. Və ikinci həddin kvadratı. Yəni, 3y-in kvadratı. Yenə də kvadrata yüksəltməni yerinə yetirsək, 2x-in kvadratı, 4x kvadrat. Demək, birinci ilə ikincinin hasilinin iki misli. 2 vurulsun 2, 4, 4 vurulsun 3, 12. Əmsallar qabaqda yazılır, qeyd eləmişdik. Və x-y. Hərfi vurğular sonra yazılır. Plus 3y-in kvadratı 9y kvadrat. Deməli, 2x plus 3y-in kvadratı bərabərdir. 4x kvadrat plus 12xy plus 9y kvadrat. Və digər nümunədə əmsal onluq kəsirlə olan hal verilmişdir. Yenə də baxmayaraq əmsal onluq kəsir, adi kəsir, tam ədəd şəklində verildikdə də yenə eyni qayda ilə düsturu tətbiq etmək lazımdır. Yenə burada yazırıq. 0,5 A-nın kvadratı, yəni birincinin kvadratı, plus 2 vurulsun birinci həd, 0,5 A, vurulsun ikinci həd, 2B. Üstə gəlinsin, ikinci həddin kvadratı. Yenə kvadrata yüksəltmə əməlini yerinə yetirsək, 0,5-in kvadratı, 0,25 A-nın kvadratı, A kvadrat, 2 vur 0,5, 1, 1-i 2-yə vurduqda 2, A və B hərfi vuruqları yazırıq, plus 2b-nin kvadratı 4b kvadrat və deməli 0,5 a plus 2b-nin kvadratı bərabərdir. 0,25 a kvadrat plus 2ab plus 4b kvadrat. Digər düsturları bir daha yada saldıq. Deməli a plus b vurulsun a kvadrat minus ab plus b kvadrat bərabərdir a kub plus b kub və ya a minus b plus minus işarəsi onu göstərir ki, iki düsturu biz bir yerdə yazmışıq. Minusundan olduqda isə a minus b vurulsun a kvadrat plus ab plus b kvadrat bərabər a kub minus b kub. İki düsturu ümumiləşdirib belə plus minus formasında yazmışaq. Və hər birinə aid nümunə lövhədə göstərilmişdir. X plus y vurulsun x kvadrat minus xy plus y kvadrat. Və bir daha bu düsturu yada salırıq ki, iki ifadə cəminin onların
fərqinin natamam kvadratına hasildir. Yəni x plus y cəminin x minus y fərqinin natamam kvadratına hasili. Gördüyümüz kimi düsturu tətbiq edəsək, demək x kub plus y kub. Bir daha yada sağlam, burada bəzən şagirdlər işarədə qarışıq salırlar. X kub plus yoxsa minus olmasında çətinlik çəkirlər, işarədə qarışdırırlar. Ona görə, bax, birinci mötərizədəki işarə uyğun işarə olur burada. X plus y isə, deməli, burada da plus olmalıdır. Minus dursa, burada da minus olmalıdır. Yəni, birinci mötərizə A plus B, yaxud A minus B uyğun olaraq kublar arasındakı o işarə belə təyin olunur. Əgər düstur yaddan, işarə yaddan çıxdığı halda. İkinci bir ifadədə də A minus 2 vurulsun A kvadrat plus 2A plus 4 ifadəsinin açılışı. Yenə də ilk növbədə baxmaq lazımdır ki, verilən ifadə düstura uyğun gəlir, gəlmir. Əgər ifadə düstura gəlirsə, düsturu tətbiq etmək olar. İfadə düstura uyğun gəlmirsə, bu halda düsturu tətbiq etmək olmaz. Onun üçün baxırıq. A minus 1. Düstura əsasən A minus 2 ikinci mötərizdə olmalıdır birinci yerdə birinci həddin kvadratı. Birinci yerdə adır A kvadrat. Uyğun gəldi. İkinci yerdə birinci ilə ikincinin hasili olmalıdır. Birinci yerdə 2, ikinci yerdə A, hasili 2A. Düzdür. Üçüncü yerdə isə ikinci yerdin kvadratı olmalıdır. Yəni, 2-nin kvadratı olmalıdır. 2-nin kvadratı 4, 4. Düzdür. Deməli, düstura uyğun gəldiyi üçün düsturu tətbiq etmək olar. Və bu düsturda A minus B vurulsun A kvadrat plus AB plus B kvadrat. A kub minus B kub düsturudur. Yəni, birincinin kubu A'nın kubu, minus ikincinin kubu, ikinin kubu. İkinin də kubu bilirik 8-ə bərabərdir və belə bir ifadə alır. A kub minus 8. İkinci bir düsturda 3A minus 2B. Yenə də düstura uyğunluğunu yoxlamalıyıq, sonra düsturu tətbiq etməliyik. 3A minus B. İkinci ifadə birinci yerdə birinci həddin kvadratı olmalıdır. Yəni, birinci hədd 3A olduğu üçün 3A'nın kvadratı yazılmalıdır. 3A'nın kvadratı 9A kvadratı. 9A kvadrat uyğun gəldi. İkinci yerdə birinci ilə ikincinin hasili olmalıdır və qarşıda plus işarəsi olmalıdır. Qarşıda plus işarəsi hasili. Hasilini yoxlayaq. 3A vurulsun 2B, 6AB-yə bərabərdir və burada 6AB uyğun gəlir. Üçüncü yerdə isə ikinci həddin kvadratı yazılmalıdır. İkinci həd 2B. 2B-nin kvadratı 4B kvadrat. Bu da uyğun gəlir. Deməli, düsturu tətbiq etmək olar. Düsturumuz A kub minus B kub düsturu olduğu üçün, yəni birincinin kubu. 3A'nın kubu minus ikincinin kubu. 2B'nin kubu. Kuba yüksəltmənin yerinə yetirsək, 3A'nın kubu 27 A kub, 2B'nin kubu 8 B kubuna bərabərdir. Yəni bu ifadə aldığımız 27 A kub minus 8 B kub ifadəsinə bərabərdir. Digər düstur. 2 ifadə cəminin və fərqinin kubu ümumiləşmiş belə bir düsturda yazmışıq. Və onların hər birinə aid nümunələr göstərilmişdir. 2 ifadə cəminin kubu, yəni x plus 2-nin kubu. Düstura uyğun olaraq yazırıq. Birinci yerdə birinci həddin kubu, yəni x-in kubu, plus 3 vurulsun, birincinin kvadratı vurulsun ikinci. 3 vurulsun, birincinin kvadratı, yəni x-in kvadratı vurulsun ikinci. Plus 3 vurulsun, birinci vurulsun ikincinin kvadratı. 3 vurulsun, birinci, yəni x vurulsun ikincinin kvadratı, yəni 2-nin kvadratı. Plus, axırıncı yerdə, ikinci həddin kubu olmalıdır, yəni 2-nin kubu. Düstura uyğun şəkildə yazdıqdan sonra ifadədə sadələşmə aparırıq. X kub olduğu kimi yazırıq. 3 vurulsun, x kvadrat vurulsun, 2. Bu ifadə hasil 6x kvadrata bərabərdir. Burada isə birinci qüvvətə yüksəltmə əməlini yerinə yetirmək lazımdır. 2-nin kvadratı 4, 4 üçün 12. 12 x plus 2-nin kubu 8. Belə bir ifadə almış oluruq. Digər düsturda 2x minus 3y-in kubu. Yenə də birinci həddin kubu, yəni 2x kubu, minus 3 vurulsun, birincinin kvadratı ilə ikincinin hasili. 2x-in kvadratı vurulsun 3y, üstə gəlsin 3 vurulsun, birinci ilə ikincinin kvadratı, yəni 2x vurulsun 3y-in kvadratı, minus ikinci həddin kubu, yəni 3y-in kubu. Yenə sadələşmə aparmaqla 2x kub bərabərdir 8x-in kubuna. 2x kvadrat vurulsun 3y ifadəsi yenə qüvvətə yüksəltmək, kvadrata yüksəldib, sonra vurma əməlini yerinə yetirməliyik. 2-nin kvadratı 4,
4 üçün 12, 12 vuranda 3'ə 36, xy, x kvadrat y və yenə də kvadrata yüksəldib, sonra vurma əməlini yerinə yetirmək lazımdır. 3y-in kvadratı 9, y kvadrat. 9, 2, 18, 18 vurduqda 3, 54, xy kvadrat, 54, xy kvadrat və yekun minus 2-ci əddin kubu, yəni 3y-in kubu da bərabərdir 27y kub. Deməli, nümunələrdə müxtəsər vurma düsturları və onların ifadələrdə, çalışmaların həllində tətbiqinə aid nümunələrlə siz tanış oldunuz. Bununla bugünkü dərsimiz yekunlaşır. Sağ olun.